Sosial şəbəkələrdə də oxudum, biraz yazırlar, hərbi xidmətdə olmayan, əsgərlikdə olmayan, digərləri olmayan, görürsən ki, başqa-başqa kirlər yayırlar. Medalının xüsusiyyətini bilməyən medal haqqında danışır. Çünki hər adama elə belə medal və orden verilmir. Mən başlayıram ordenlərdən. İki orden yuxarıda. Biri şöhrət ordenidir, biri vətənə xidmətə görə birinci dərəcəli orden. Onu cənab Bunun vətənə hansı xidməti var, dəyər dostlar? Yazın şərhlər bölümünə görə bunun hansı xidməti var ki, bu dırnaq arası deyir, cənab prezident buna o xidmətinə görə buna orden verir. Heydər Əliyev deyir Allah. Davam eləyək. Prezident mənə verir. Aşağıda olanların yarısını cənab prezidentin sərəncamı ilə almışam. Bu tərəfdə olan sesləri Ali Sovetinin rəyasət heyətinin qərarı ilə mənə... Dostlar, SSR Ali Soveti rəyasət heyəti 91-ci ildə ləv olunu getdi. Bu adam da 90-cı ildə əsgərlikdən gəlib. Necə olub ki, buna o medalı veriblər, dəyərli dostlar? Necə olub, harada veriblər bu medalını? Demək ki, bu medalları hardansa o kənddə, kəsəkdə, orada, burada medal olan adamlardan götürüb pulla alıb, ya nə ilə alıb, hardansa və ya da ki, o küçələrdə satan insanlar var, qoyurlar qabanı medallar, çünki onlar heç bir dəyəri yoxdur və artıq demək olar ki, Qarabağ savaşında savaşan insanlar deyil, təşkilində olduğundan medalları satırlar. Bu da onlardan alıb, nə bilim mən, 3 manata, 5 manata, neçə manata götürüb döşünə taxıb bu qədər medal. Görün, bir adamda bu qədər medal ola bilərmi? Hərbiçi döyülsən, deyək ki, medal almışsan. Nə bilim mən, bir xidməti yoxdur. İndi medalları mən sizə oxuyacağım, dəyərdən, nədən alıb medalları? Almışam bu ikisi. Mən ordendir bunlar, ikisi də ordendir. O, heç kəsin üstündə ola bilməz. Heç kəsin üstündə ola bilməz, onu düz deyir. Yalnız belə ləyəqətsiz adamların üstündə ola bilər o ordenlər. Ya, niyə mə, sən göydən düşmüsən, yoxsa nə, niyə sənin döşündə ola bilər? Ona, necə deyərlər, xidmət eləmiş, onu qazanmış insanlar ola bilər. Heç kəs də ola bilməz, təkcə mən də ola bilər, deyir. Ancaq mən də olur. Ancaq mən də olur. Qvardiya. Mən qvardiyada oxuyub qutarmışam, qvardiya məktəbi keçmişəm, yenə boşluyam. Qvardiyada oxuyurlarım, dəyər dostlar, qvardiyada oxunurum, yoxsa xidmət mi olunur? Deyək, qvardiyada oxuyub qutarmışam, deyir mən. Qvardiyada oxuyub qutarmışam, ona görə medalları almışam. Bunun heç bir hərbi təhsili yoxdur, amma dəyər dostlar, heç bir təhsili yoxdur bunun, indi təhsil haqqında sizə məlumat verəcəm. İdər Əliyevə, İdər Əliyev yoldur. Qalanlar da medallardır. Ona görə bilməyən adam, ümumiyyətlə xidməti olmayan adam medaldan danışmasın. Qaçıb gizlənən, Qarabağ döyüşlərini, bu deyil Qarabağ döyüşlərini, yarısı Qarabağ döyüşlərini. Bax, yarısı Qarabağ döyüşlərindən bağlıdır, dostlar. Bunun deməyinə görə Sədərəkdə bu döyüşüb. Sədərəkdə döyüşüb, onu da gətirəcəm mən bura, o videonu da gətirəcəm. Sədərəkdə isə bu adam bir gün belə döyüşlərdə olmayıb. Sədərəkdə döyüşən bizim, ümumiyyətlə, Naxçıvanda döyüşən insanların, heç Sədərəkdə məncə döyüş olmayıb. İndi onu gətirəcək, bir deyəcəm o məsələləri görə, dəyərli qardaşlar da qatılsalar, mən onların da fikirlərini alacaq sizdən. Amma videolar var, o videoları göstərəcəm. Buyurun. Deyir ki, döyüşdə bu medalların hamısını Qarabağ döyüşülən, bu Qarabağ döyüşdə olmuyor, buna niyə verib, haradan alıb bu medalları? Elə bax, o satan insanlarımız ki, var ki, beziblər o medaldan, o ordenlərdən, qoyla qabana satırlar və yaxud da ki, o cındır satan insanlar var ya, köhnə malları da satan. Onlardan alıb, qurub döyüşdə, deyir ki, bəs belə, Qarabağda almışam. Dərindən. Yarısı Əfqanistan müharibəsinin döyüşlərindən. Hər bir Nəcibullah verib məni, Əfqanistanın prezidenti. Mən... Nəcibullah Əfqanistanın prezidenti buna, bax, Milli Məclisin deputatı da var, şöhrət ordenində var. Hansı xidmətlərinə görə, parlamentdə, bilim mən nəsə, onlar da var. Çox gülməli bir şeydir. Nəcibullah deyir mənə verib, amma Nəcibullahın verdiyi bir şey yoxdur burada, görünmür. Bax, əlində deyir, bunu Nəcibullah verib, amma Nəcibullah verən bir şey yoxdur burada. Elə belə uzadır da əlində. Bir daha Ulu Öndərə minnətdaram, cənab prezidentə minnətdaram, birinci xanıma minnətdaram. Bəli, bu, bunun minnətdarlığı. Yəni, fırıldaqçının biri, bax, fırıldaqlarını mən gətirib sizə deyəcəm, hansı fırıldaqlardır, dəyər dostlar. O fırıldaqları gətirib deyəcəm mən sizə, hansı fırıldaqlardır bunun fırıldaqları ki,
bu deyir, cənab prezident mənə gətirib verib. Baxın, bunu da mən sizə göstərim, dostlar. Sədrətə döyüşməsindən bağlı istəyirəm tam olaraq birlikdə baxa bunlara özümüz qiymət verək. Faktlarla biz heç kəsə şəratmayaq, heç kəsi deməli böhtan yağdırmayaq, amma faktlarla danışaq, heç bir məsələ deyil, heç problem yoxdur. Faktlarla danışmaq isə bizim borcumuz, vəzifəmizdir. Bax, buradan indi başlayaq. Dəyərli Müsavat Partiyasının başqanımla Arif Hacı inandı. Bizim dəyərli qardaşımız ondan müsahibə götürür Xural TV-də Əvəz Zeynallı və bu danışır. Buyurun. Deyinəsən texnikatda. Əlində bir şey yox, başqa şey yox. Duran yox. Duran yox, o birisi yox. Ondan sonra, sonra yer verir. Sonra mən eşitdim ki, Naxçıvanda vəziyyət ağırlaşıb ermənilər Naxçıvana hücuma keçirdilər. Bir qrup biz oturduq, getdik Naxçıvana. Sonra bizə də demişdilər ki, 3 qatar güya silah gələcək, orada vırışmağa, nə bilim nə. Getdik, heç nə yoxdur. Tamamilə tərtəmizdir. Sədərəyə çox böyük hücum başladı həminki vaxt. Sədərəyə çox böyük hücum başladı. Deməli, orada girdilər içəri, çox böyük qırğınla biz onları oradan çıxartdıq. Baxın, yalanın böyüklüyünə bax, silah yox, əllərində heç biri yox, deyir, silah göndərmədilər heç nə, amma biz o hücumun qarşısı aldıq və onları geri qaytardıq deyir. Bunlara gələcəm mən, dəyərli dostlar. Deməli, Siyavuş bəyən bir yazısı var, Siyavuş Mustafayevin. Deyir ki, mən Mustafayev, Siyavuş, Firidun oğlu, elə bax, eyni bax bu yerdə yazır və bunu da qoyur. Sədərət döyüşlərində komandir olan şəxs kimi rəsmi şəkildə elan edirəm ki, Novruzov Siyavuş sədərət döyüşlərində iştirak etməyib və sədərət rayonu heç bir vaxt ermənilər tərəfindən alınmıyıb. Baxın, görürsün, dərdəsin. Öz yerindən belə bu adamın xəbəri yoxdur. Deyir ki, Novruzov Siyavuş sədərət döyüşlərində iştirak etməyib və sədərət rayonu heç vaxt ermənilər tərəfindən alınmıyıb. İstənilən televiziyada, istənilən vaxtı debata çağırmam və dediklərimi sübut etməyə hazıram. Deməli, plagiat qəhrəmanlar ifşa olmalıdır, deyir Siyavuş bəy. Burada da şərhlər var. O Facebookda yazırlar ki, kolxozdur bu kolxoz. Adam nə qədər həyatsız olar. Deyir ki, Allah köməyi olsun, adam xəstəliyində həkimə gedər. Bunu da oradan olan dostlar, adları mən demək istəmirəm. Tam Naxçıvanda olan, məsələn, İlham Behruddur bunu yazan, həm digərlər tam da adları açılmaq istəmirəm, çünki Facebookda yazırlar. Bilmirəm, özlərinə icazə almamışam, yadlarını bulaşdıra bilərəm yoxsa yox, amma hər halda yazırlar. Valla, mən arzını oxuyuram, valla adam bunların əvəzinə xəcəri çəkir. Nəinki döyüşdə olmasın, ümumiyyətlə o zaman bu hadisələrin içərisində olan bir adam kimi deyə bilərəm ki, Siyavuş Novruzov Naxçıvanda görməmişəm. Sonra yazır, bir nəfər də yazır, sədrəyin yolunu tanımayan adam, bu necə vuruşub? Bu yastı danışan hələ sədrətdə olmayıb, yəni Siyavuşu deyirlər və çoxlu burada yorumlar var, dəyərli dostlar. Mən çox istəyərdim ki, bunları mən sizin diqqətinizə bəzilərini çatdırım. Deyir ki, utanmasan oynamağa nə var ki, mən AMON-un zabiti kimi bütün sədrət döyüşlərində olmuşam və həm də komandir heyətində. Səni orada görmədim, deyir. Əgər sən orada idinsə, mütləq mənim xəbərim olmalı idi. Bunu Rövşən İsmail Xanlı yazır, dostlar. Rövşən İsmail Xanlı orada olub, mən bilmirəm indi, hər halda Siyavuş bəy onu tanıyır, çünki Siyavuş bəy orada komandan olubdur. Deyir ki, Qəmbər, deməli, Süfan Vediyev yazır. Bunlar tanımış adamlar olmadığı üçün mən adlarını çəkirəm, dəyər dostlar. Deyir ki, ayıbdır, nələr danışırlar. Sədrət döyüşlərində Naxçıvanın o zamanki rəhbərli tərəfindən mən, rəhbərim Namiq müəllim Həsənov və rəhmətlik Fazil Şükürov oraya təhkim edilmişdik. Yuxarıda yazılanlara tam razıyam. Orada nəinki Siyavuş Novruzovu, eləcə də indi televiziya ekranlarında özlərini qəhrəman kimi təqdim edən çox naxçıvanları görmədim. İndi qəhrəmanlar çoxalıb, elə vətənpərvər edilərsə, indiki döyüşlərdə niyə övladlarını göndərmirlər? Ayıbdır. İnsanda abır həyə yaxşı şeydir. Bax, arzı oraya oxuyuram. Bir nəfər də olsun müdafiə eləmir. Yazır ki, ağ yalandır. Siz heç sədrəyi tanıyırsınız. Sözüm hər zaman aparıcılaradır ki, belə ki, yalan danışanlardan soruşun ki,
hansı postlardan, hansı tarihlerde olmuşsunuz? Zaten bunun danışığından o da yalan olduğu bilinir değerli dost. Demek hansı postlardan, hansı tarihlerde olmuşsunuz? Yalandan kimle geldi danışır? Ar olsun. Bəli, Siyavuş kimlerine ar olsun. Təbii ki, Siyavuş Novruzov kimlerine ar olsun. Yazır ki, Siyavuş, xalqı çalışdırma. Bəlkə sən özün orada olmamısan, ya da Siyavuş sədrəyi alandan nəysə, sonra gəlmişsən, biraz şey yazıb. Əgər Siyavuş Novruzov həqiqətən sədrətdə vuruşsaydı, orada Milli Təpə uğrunda döyüşən və ən ağır yaralanan 24 il yataqda yatan 2016-cı il aprel döyüşlərində şəhid olan oğlu mayor Rasim Məmmədovun şəhadətindən 24 gün sonra rəhmətə gedən həmkəntlisi və qohumu Əbdül Məmmədovu dilə gətirmədən keçməzdi. Əbdül Məmmədov da bizim deməli Qurban Məmmədovun qardaşı olmalıdır. Əbdül Məmmədov çox qəhrəman insan olub. Nəysə, belə dəyər dostlar. Bax, budur, yorumlar, yüzlərcə belə yorumlar var. Mən bunun da üstündən keçirəm. Bu adamın yalanı da burada deməli olur. Erməniləri oradan çıxar. Sədərəkdən çıxar. Siz sədərək yolunda deyəsən, qoşdurdu. Bəli, bəli, sədərəkdən çıxartdı. Sədərəkdən çıxartdı. Ondan sonra, yəni, yalan bax, danışdı, məsələ... yalan danışdı, o dəqiqə bir dəyər dostlar. Bax, danışığına istəyirsiniz, mən bunu bir də qoya bilərəm, bir də qulaq asa dəyər dostlar. Baxın, nə qədər insan yalanı. Baxın, dəqiqə deyil. Texnik oldu. Əlində bir şey yox, başqa şey yox. Duran yox. Duran yox, o birisi yox. Ona görə sonra yer belə oldu. Sonra mən eşitdim ki, Naxçıvanda vəziyyət ağırlaşıb, ermənilər Naxçıvana hücuma keçirdilər. Bir qrup biz oturduq, getdik Naxçıvana. Elə bil ki, Naxçıvanı müdafiə eləmək, tutaq ki, Bakıda oturan və yaxud da ki, uşaq uşağa qalmışdı. Orada məlli başqa şəhərdə döyüşən uşaqlar var, döyüşən insanlar var. Əksəriyyəti də bəli, deməli, ehtiyacdan, nə bilim mən, işsizlikdən, həbsxanada, məsələn, Şahın özü məsələn, həbsxanada öldürdülər. Şah Mərdanı. Yəni, belə döyüşən insanlar vardı. Orada bu gəlib burada özünü qəhrəman kimi göstərir. Bunu oraya yaxın buramaz. Naxçıvana. Naxçıvana. Sonra bizə də demişdilər ki, 3 qatar güya silah. Nəysə, bunu da üstündən keçir. 3 qatar silah var, buna təkcə qulaq asınız. İndi mən Siyavuş Mustafanın, o zaman orada döyüşmüş Siyavuş Mustafanın sözlərini istəyirəm burada sizin üçün oxuyum. Eyni bax, bu yazının üstündən. Bu videonun üstündə yazılan bir yazı. Deyir ki, mən Mustafayev Siyavuş Firidunoğlu sədarət döyüşlərində komandir olan şəxs kimi rəsmi şəkildə elan edirəm ki, Novruzov Siyavuş Dünyamalıoğlu sədarət döyüşlərində iştirak etməyən və sədarət olan heç vaxt ermənilər girməyib. İstənilən televiziyada, istənilən vaxt debata çıxmaq edirlərimi sübut etməyə hazıram. Amma bir şərtlə, Siyavuş Novruzovun yalançı olduğunu sübut eləsəm, şəhidlərin ruhu və əsl döyüşçülər başda olmaqla bütün Azərbaycan xalqı qarşısında üzr istəyəcək. Əks tərdə iddia edirəm ki, dediklərimi sübut eləsəm, edə bilməsəm, mən Siyavuş və ya Siyavuş adımızdan imtina edəcəyik. Ya o deməli sübut eləsin, Siyavuş adından mən imtina edim. Ya da elə bilməsəm, mən imtina edim, deyir, dəyər dostlar. Siyavuş nə olur da? Sizə bir neçə sual ünvanlayıram. 1. 20 yanvar gecəsi ümumi komandan Oktay bəy harada idi? 2. Sədrəkdə və ya kəndimizdən 5-6 km aralı sərhəd kəndi olan deputatı olduğunuz yuxarı, aşağı Buzqov və Kərməçatdaq kəndində döyüş gedəndə harada olmuşsunuz? 3. Hansı özünü müdafiə dəstəsinin tərkibində vuruşurdunuz? 4. Hansı silahınız var idi və hardan almışdınız? Kimə təhvil ediniz? 5. 123 nəfər Naxçıvan şəhidinin istənilən birisinin adını, şəhid olduğu yeri və vaxtını deyin. 6. Şəkillərdə gördüyünüz Naxçıvan döyüşlərindən heç olmasa tanıdığınız və bir yerdə döyüşdüyünüz bir nəfərin adını çəkin. 7. Mil təpəsi alınanda neçə qəhrəman şəhidimiz neytralda qalmışdı? 8. Dediyiniz kimi sədrə kəndində erməni girmişsə, nə vaxt, necə və kimlər tərəfindən qaytarıldı? 9. Sizə 3 qatar, özü də qatarı, o vaxt biz quş gülləsi ilə vuruşurduq. Silah gələcəyini kim və harada vəd etmişdi? Deyir ki, o 3 qatar sizə vəd eləmişdi, kimsə güllə gəlməsi, amma kim onu vəd eləmişdi? Kəndçiniz rəhmətli şəhidimiz Əbdül bəyin
cəhirlərdən ibarət düzdağ bataryonundan kimləri və hansı döyüşdə görmüsən? Yaxud 24 il yataqda yaralı yatan və oğlu şəhid olandan sonra özü də şəhadət zirvəsində uzanan Əbdülbəyi bir dəfə ziyarət etmisənmi? 11. Keçmiş Naxçıvan Muxtar Respublikası İdman Komitəsi sədri kimi, sizə soruşuram, güləş üzrə SSR idman ustası normativini nə vaxt doldurmuşsunuz? 10 yaşından Naxçıvanda hansı məşqin yanında və harada məşğul olmuşsunuz? Həmçinin hansı yarışlardan qalib olmuşsunuz? Bunlar hamı suallardır, dəyərdirsiniz. Bunların hamısı Siyavuşun tripaşlığı deyil. Bəlkə heç kəs bunun qabağından bir söz deməyəcək, amma oğullar var deyirlər. Atalar deyir, igidi öldür, amma haqqını yemə. Çalış şəhidlərin və əsir döyüşlərin haqqına girmə. Mənim adımdan çox istifadə edirsən, amma yadında saxla, adar. Sən mənim ancaq və ancaq ayaqqabımı geyinə bilərsən. Qalanı sənlik deyil. Parikdot qəhrəmanlar iş olunmalıdır. Bayaq oxudum bunu da, bu ifadələr vardı, amma bu şərtlər yox idi orada. Bəli, bu Siyavuş bəy də burada yazır, təhqiramı şərhlər yazmayın, xahiş edirəmdir. Və burada başqa bir video da var ki, oturublar, bax, icazə verin, qoyun, bunu da mən göstərim, dəyərli dostlar. Baxın, bu videonu mən istəyirəm, bunu da görək. Görün, dəyərli dostlar, görün. İcazə verin, mən bunun səsini biraz qaldırım, görək burada nədən söhbət edir. Mən istəyirəm, bunun səsini niyəsə yox edir. O vaxt döyüşlər, dəyərli dostlar, o vaxt döyüşlər. Yox, o dəyərli dostlar, Bizi yazdım artık. Bir de ona bak. Aşağıya konuşmak için mi? Yok. Sizin burada aile işi kaldı. He? Yani şartın değil şimdi. Başka ne iş görmezsin? Son slide önümüz bu. Voir comment ils sont organisés et si on peut les aider puisqu'on est venu. Bunlar da o vaxtı orada Naxçıvanın döyüşən uşaqları, dəyərli dostlar. Bunların içərisində Siyavuşun orada heç bir zaman olmayıb və yalandan deyir ki, mən o döyüşlərdə olmuşam. Dostlar, mənim bu videoları göstərməkdə məqsədim nədir? İcazə verir Siyavuş bəyə qoy, mən tapım Siyavuş bəyə qoy, özü də gəlsin. Desin bu məsələlə bağlı fikirlərdir. Bir iki suallarım var Siyavuş bəyə, Siyavuş. Bir saniyə. Görüm, tapa bilsən. Deyəsən, Siyavuş bəy telefona əl çatan yer deyil, mən Siyavuş Mustafayevə zəng edim, dəyərli dostlar. Mən deməli, Siyavuş Novruzov haqqında istəyirəm bir şeyi oxuyum. Birisi, dostlar, bax, biz ona görə, ölkəmiz ona görə bugünə qalıb ki, belə yalancı insanlar, fırıldaqçı insanlar gəlirlər və bizləri idarə edirlər. Bizim parlamentin başına keçirlər, sonra nə deyirlər? Deyirlər, uşaq pulu o ölkələrdə verilir ki, orada uşaq doğulmur. Azərbaycanda uşaq doğulmur. Uşaq bunu niyə verir? Mənim bu yaşadığım ölkədə normal hər şey qaydasında uşaq da doğulur, hər şey də var. Hər kəsində iki uşağı, üç uşağı, nəmin mənlər uşaq doğulur, artında var. Niyə burada uşaq pul verirlər? Rusiyada doğulan uşağa nə qədər pul verirlər? Halbuki Rusiyanı bunlar deyirlər ki, biz Rusiyaya uyğun yaşayırıq, Rusiyaya uyğun həyatlar. Amma qətiyyən elə deyil, Rusiyada tək analara uşaq pul verirlər, özdə yüksək uşaq pulları verirlər. Ondan sonra başqa ailələrə, ailədə uşaq doğulanda bir uşağa, iki uşağa, üç uşağa. Burada yazın dostlar, Rusiyada yaşayanlardan soruşaq görək. Rusiyada uşaq pulu nə qədər verilir? Mən dəfələrlə soruşmuşam, sizlər də yazmışsınız. Və bir daha yazın, dəyərli dostlar. Yazın görək, nə qədər uşaq pulu verirlər Rusiyada. Bir uşağa nə qədər verirlər,
2 uşağa nə qədər verirlər, 3 uşağa nə qədər verirlər, yazın dəyərli dostlar. Və ümumiyyətlə, o uzun müddətli, deyəsən, hətta ana payı olan bir şey var. Ana payı verirlər uşağa Rusiyada. Rusiya halbuki uşaq doğulan bir yerdir. Elə adam var. Məsələn, bizim Qahirə xanım var. Qahirə Qubadan. 7 uşağı var. Məliyə-məliyə qalıb, ağlaya-ağlaya qalıb. 7 uşağı olan adama Rusiyada bir xidməti maşın verirlər. Hətta mən deyərdim ki, ayrıca onlara bir taksi verirlər. Nə bilim, mən bir maşın hədiyə edirlər, bir şofir ayırırlar ki, 7 uşağı gəzdirmək üçün buradan oradan bura. Böyük bir təsərrüfat da 7 uşaq. Amma bunun 7 uşağı var, bu yazıyı qoyublar küçərdə. Ərinin pravasını əlinə alırlar ki, hərəkət eləməsin, bir yerə getməsin. Ərinin sürücülü vəsiqəsi yox. Şəxsiyyət vəsiqəsini əlinə alırlar ki, o gedib özünə bir bankdan kredit almasın. Ümumiyyətlə yaşamasın, ölsün. Onun bir uşağı da uzun müddət xəstədiyində dünən yenə mənə zəng eləmişdi, yara basıb. Bax, budur. Uşaqlara qayğı budur Azərbaycanda. Uşaqlarda ikinci uşağa görə, bax, yazır burada. Rusiyada ikinci uşağa 500 min rubl verilir. Baxın, görün dostlar, 500 min. Ondan sonra 17 min rubl uşaq pulu verilir, deyir. Bax, Tomris Azəri yazır, 17 min. Bunlar hamısı Rusiyada yaşayan insanlardır, dəyərli dostlar. Mən bu adamları tanıyıram. Bedrəs Yavuş, bəli. Baxın, Rusiyada verilən bunlardır. Amma bu adam deyilən belə debil insanları gətirib bizim başımıza qoyurlar dostlar. Əziz Azərbaycan xalqı. Ondan sonra deyirik ki, ölkəmizdə niyə qanunlar belədir? Niyə polislər belə zorakılıq edirlər? Niyə polislər bu oyunlardan çıxır? Bəli, fərsiz insanlar gətirib qoyurlar dövlətin başına, parlamentə, rəhbərliyə, prezident təyin edirlər, vitse prezident təyin edirlər. Onlar da yalnız Azərbaycan xalqını yox, öz mənafələrini düşünürlər, şəxsi mənafələrini düşünürlər. İndi get, bax, Siyavuş Novruzovun, bax, gör nələri var. Gör indi nələri var. Məsələn, Fəzail Ağamalıdan dünən danışdım. Fəzail Ağamalının gör nələri var. Kimdir Fəzail Ağamalı? Niyə bu qədər olmalı? Bu vaxta da əlinə bir lapatqa alıbmı? Və ya da bu vaxta qədər əlinə bir şey alıb, bir yazıbmı, bir şey eləyibmi? Nədir, bax, Fəzail Ağamalılar, Siyavuş Novruzovlar, niyə belə bu qədər pul qazanmalılar, bu qədər var dövlətin sahibi olmalılar? Bu dövlətin sahibi Azərbaycan xalqı isə acından ölməlidir. Niyə? Dostlar, buna diqqət etmək lazımdır. Buna diqqət etmək lazımdır. Heç olmasa bir dəfə, həyatımızda bir dəfə bunların qarşısında durmağı bacarmalıyıq. Həyatımızda bir dəfə durmalıyıq, yox. Sən, mən səni seçə bilmərəm buradan. Rədd ol, buradan get və iti qovan kimi